Usta Ders rubrikasının bugünkü bölümünde hoş geldiniz birinizi. Bugün biznes prosesleri sayesinde toxunacaq. Mövzumuz biznes proseslerinin idarə olunması konsepsiyasının hazırlanması ve seçici xüsusiyyətləri olacaq. Mövzulu bağlayım söhbətin biznes tənqidi üzrə ekspert Novruz Həsənovdur. Salam Novruz müəllim, hoş geldiniz. Hoş geldiniz. Novruz müəllim, izleyicilerimizi çok intizarda koymadan ilk sualla başlamak istedim. Biznes proseslerinin idare olunması tarixine nəzər yetirir. Yəni necə yaranıb, harada yaranıb? Ümumiyyətlə bu kimi tarixi məqamları izleyicilerimiz için aydınlatmaq istedim. Okey. Biznes proseslerinin idare olunması, biznes proses mənim ümumiyyətlə bir konsept olarak biznes konsepti ilə həmyaşıd olduğunu deyə bilərik. Nəyə görə? 19-cu əsrin ikinci yarısında biz artıq bildik ki, günümüzdə tanıdığımız sahibkarlıq, biznes vəsələr və baxır, burca İngiltərədə, Britaniyada, Niderlanda vəsələr və baxır. Və biznes yaranan anlam, onun məqsədi nədir? Mənfəətə artırmaq. Stabil, davamlı mənfəətə nail olmaq. Və buna nail olmaq üçün sahibkarlığımızın cürbəcür amillərini, aspektlərini, bölümlərini, qurumlarını, əməkdaşlarının gördüyü işləri biz adı idarə etməyi bacarmalıyıq və bunu etmək üçün biz müəyyən standartlar, gələcəkdə prosedurlar, rəsmi sənədlər kimi tərtib etməliyik və biznes prosesinin idarə edilməsi bir sahə olaraq, rəsmi bir elm sahəsi, strukturlaşdırılmış bir fəlsəfə olaraq 2010-cu ildən bu yana daha çox mövcudluğu hiss olunur, amma onun qabaqda tarix boyu var. Siz proseslərin idarə olunması dedikdə, hansı proseslər, hansı mərhələlər nəzərdə tutulur? Bunun potensial imkanları nədir mühəndisə qurum üçün? Yəni, kimlər üçün bu biznes proseslərin idarə olunması anlayışı daha önəmlidir? Sahibkarlıq böyüdükcə, onun içərisində olan proseslərin idarə olunmasının mahiyyəti qat-qatardır. Və buna özünü çatdırmayan sahibkar mütləq ucuzacaq. Yəni, mənfi mənfəət, bazar payı düşür və s. və yaxud bu kimi amillər sadəcə görünüş gəlir. Yəni, ümumiyyətlə, çox təhlükəli bir haldır. Çünki zəncə qayrı bir yaxsıya baş gedir. Bir proses idarə olunmursa, digərlərin dalınca gedəcək, hətta prosedurları varsa belə. Və mahiyyət elə olur. Yəni, yaşamaq istəyiriksə bir qurum olaraq, bir uğurlu sahibkarlıq olaraq, bu bir şərtdir. Biznes proseslərinin idarə olunması qurulmalıdır. Və bəzən böyük şirkətlər artıq bu prosesi outsource, yəni üçüncü tərəf qurumlara da təqal edir. Yəni, Big Four şirkətləri bununla xüsusilə məşğul olur və bu ucuz bir məhsul deyil, belə deyil. Mahiyyət də budur. Yəni, əgər siz balaca bir startupsız belə, dünən böyününüzü aldınız və s. baxır, yəni mütləq qaydada artıq bugündən bu sahəyə fikirləşməlisiniz ki, mənim gələcəkdə sahibkarlığımda olan bölümlərin hansı istiqamətdə, nə cür, necə fəaliyyət göstərəcək, o məqamı artıq qərarlaşdırılmalıdır. Bildiyiniz kimi, hər bir müəssisə, hər bir şirkət üçün müəyyən bir yol xəritəsinin olması çox önəmlidir. Bu proseslərin idarəsində, menecmentində əsas başlıca metodlar, yollar, yəni hansı strategiya izlənir və hansı adımlar izlənir? Ən çox rast gəldiyimiz, həmin o son illərdə əmələ gələn elmi fəlsəfədə bu adımlar qeyd olunur. Birinci bir uzaqlaşdırma baş verir. Yəni, qərar vermə iqtidarında olan şəxslər, tərəflər başlayır qurumda olan proseslərin modelini qurmalar, uzaqlaşdırmalar. Sonradan bu modelin hər bir ünsürünün hansı ölçü vahidləri ilə, hansı ölçülərlə, hansı standartların ölçülməyi barədə, yəni məcburiyyət ölçülmə həyata keçirilir. Sonradan həmin bu ölçülmə standartlarının necə və hansı tezliklə, həftəlik, günlük, aylıq, saniyəlik bəzən təhlil olunması barədə təhlil məsələsi burada ortalığa girir. Qərarlar verilir. Sonradan təhlildən sonra biz artıq gələcəkdə inkişaf addımlarını indidən fikirləşməliyik. Bu da bir şərtdir. Nəzarət, mütləqədə nə qurmuşuqsa o prosesi nəzarətin xüsusi əhəmiyyəti vurğulanmalıdır. Və sonradan həmin bu gələcək inkişaf məqamlarını müəyyən müddət keçdikcə, uzun perspektivada, uzun müddət perspektivada re-engineer, yəni yenidən mühəndis etmə prosesi başlamalıdır. Sıfırdan biznes prosesinin idarə olunmasının təməli qoyulur. Bəli. Novruz müəllim, biznes proseslərin idarə olunması və data analitika. Bu iki sahə arasında əsas önəmli fərqlər və yaxud da oxşarlıqlar. Ümumiyyətlə, bu iki sahəni necə dəyərləndirəndiniz? Fərqləri yoxdur. Fərqləri nə mənada yoxdur? Biznes proseslərin idarə olunması günümüzdə data analitikası olmadan mümkün deyil. Günümüzdə
biz de sahibkarlığa müəyyən bir binasına, ofisine daxil olub, kasana açıb, yığılmış bulat sayıb da gün ərzində başa fərqlər çıxıb, onu mənfəti adlandırma, çünki bu mümkün deyil. Burada cürbəcür amillər var. Biz artıq günümüzün müştərisinin seçici olmasını, coğrafi mövqeyi, hava şəraitini bəzən belə mənfəətə təsirinə üçünə başlayırıq. Çünki günümüzdə hava, atmosfer bu cürbəcür. Və məlumatın təhlilinin nə fərq deyirlər, əhəmiyyəti vas keçilməzdir. Mən bunu bir addım kimi də qeyd etdim ötən suallarda. Və həmin bu təhlilin mahiyyəti biznes prosesin idarə edilməsində sözsüz kontrol etmək gətirilmədən çox yüksəkdir. Çünki əgər analitiks yoxdursa, biznes prosesin idarə edilməsi də yoxdur belə. Bəs Big Data fəlsəfəsi, yəni son dövrlərdə daha da önə çıxan anlayışlardan biridir. Bu proseslərin hansı hissəsindədir, önəmli mahiyyəti nədir? Ümumiyyətlə, yerli təcrübədə, yəni necə dəyərləndirərdiniz bu prosesi? Okey, Big Data fəlsəfəsi bir hype-dır, yəni trenddə olan bir termindir və bu da orada da var, heç kəs buna inkar etmir. Big Data odur ki, artıq qurum, sahibkarlıq, əlində olan məlumatların çoxluğundan həm xeyrini görür, həm də çətinliyini çəkir, deyələr, iki tərəfli. Xeyri ondan ibarətdir ki, nə qədər çox məlumatımız, dəyişənimiz, lorlə desək, sütunumuz varsa bizim məlumat bazasında, biz o dərəcədə flexible oluruq. Yəni, müştərimiz barədə, məhsulumuz barədə, satış nöqtələrimiz barədə, maliyyəmiz barədə, insan resurslarımız barədə cürbəcür qərarlara daha dəqiqliyi ilə verə bilərik. İndi dərinliyə keçmirəm, statistik metodlara keçmirəm və Big Data, əgər qurumun sahib olduğu məlumat bazası Big Data adlandırmağa layiqdirsə, deməli, o Big Data-nın təhlil etmək lazımdır. Təhlil edirsə, deməli, biznes proseslərimizin qurulmasında həmin Big Data-nın rolu var. Nəhmus bəy, dəvətinizi qəbul edib gəldiyiniz üçün minnətdarıq. Çox sağ olun, ətraflı və dolğun cavablarınız üçün. Əziz izləyicilər, Ustad Dərs rubrikasının bugünkü bölümünün sonuna gəldik. Növbəti bölümlərdə görüşmək ümidi ilə. Sağ olun, salamat qalın. Sağ olun.